Gecə saatlarında Qubada yanğın hadisəsi baş verib. Hadisə rayonun Səvətlər kəndində Rəhmanova Gülnaz Cəzail qızına məxsus 2 mərtəbəli fərdi yaşayış evində qeydə alınıb. Hadisə şahidlərinin bildirdiyinə görə yanğın 2 mərtəbəli mənzilin 1-ci mərtəbəsindən başlayıb və qısa zaman ərzində şiddətli alov bütün evi bürüyüb. Nəticədə mənzil tamamilə külə dönüb. Hadisə zamanı ailə üzvləri dərhal mənzili tərk etsələr də ev sahibi 85 yaşlı Rəhmanova Gülnaz Cəzail qızını çıxartmaq mümkün olmayıb. Nəticədə 85 yaşlı qadın yanaraq dünyasını dəyişib. Yanğın başlayanda evdə hamı yatmışdı. Anam, atam, nənəm, bacım bir də mən. Bir də mən oyaq qalmışdım. O iyi hiss elədim. Saat 2 radələrində başladı. Üstü iyini hiss elədim, çıxdım çölə. Aşağı padvaldan başlamışdı alışmağa. Çağırdım hamını düşürtdüm. Nənəm həm yeriməkdə, həm danışmaqda biraz çətinlik çəkdiyinə görə təzdən atam çıxdı içəri baxmağa. Həm qaranlıq idi, həm də tüstü o tüstü idi deyə çıxarda bilmədik. Alov daha da gücləndi. Qaz balonda var idi içəridə deyə partladı, daha da gücləndi alov. Nənəm də rəhmətə getdi. Başqa belə içəridən xəsarət alan yoxdur. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə hadisə zamanı ümumi sahəsi 144 kvadrat metr olan 2 mərtəbəli ev tamamilə yanıb. Yanğının söndürülməsinə Quba yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını cəlb edilib. Yanğın yerində araşdırmalar zamanı 1936-cı il təvəllüdlü Rəhmanova Gülnaz Cəzail qızının yanmış meydi yanğın söndürənlər tərəfindən aşkar edilərək adiyyatı üzrə təhvil verilib. Yaxınlıqdakı evlər yanğından mühafizə olunub. İlkin versiya olaraq hadisəyə səbəb kimi ehtiyatsızlıq göstərilir. Hazırda faktla bağlı araşdırma aparılır.